Investors investisiya şirkəti sizi salamlayır. Beynəlxalq valyuta birjalarında avro olan tələb yenidən artıb. Bu isə texniki səbəblərlə əlaqələndirilir və 1 dolar 10 sentə dəstək görən avro dolların nisbətən məzənnəsi əlavə olaraq 1 dolar 11 sentə kimi də bahalaşa bilər. Eyni zamanda cümə axşamı Bakı vaxtı saat 14:00-da Avrozona iqtisadi inkişaf və cümə günü saat 17:30-da Amerikan əmək bazarı ilə bağlı açıqlanacaq önəmli fundamental məlumatlar da investorların diqqət mərkəzində olacaqdır. Dolar liraya nisbətən məzənnəsində isə keçən həftə ikinci yarısından etibarən müşahidə edilən ucuzlaşma 5 lira 70 kuruşa kimi də davam edə biləcək ehtimal edilir. Bu baxımdan bugün Bakı vaxtı saat 11:00-da Türkiyədən dərc ediləcək iqtisadi inkişafa dair önəmli fundamental məlumatlar önəmli rol oynayacaqdır. Enerji birjalarında isə Avropa Brent markalı neftin bir barel qiymətində müşahidə edilən korreksiyanın 59-58 dollar ilə məhdudlaşacağı və Brent markalı neftin bir barel qiymətinin yenidən bahalaşa biləcəyi proqnozlaşdırılır. Əlavə məlumatlar üçün investors.az/analiz saytından istifadə edə bilərsiniz. Investors investisiya şirkəti sizə yatırımlarınıza uğurlar arzulayır.